Dostlar, hoş gördük hamınızı Elvin Mirzəli kanalında. Bugün dedim sizinlə vaxt var ikən qısa bir video çəkək və bronxit, toyuqlarda bronxit haqqında danışaq. Çünki havalar soyuyub, tez-tez müraciətlər, elə xırıltı, xışıltı haqqında gəlir. Toyuqların videolarını uşaqlar göndərirlər. Baxırıq ki, xırıltılar ciyərdən gəlir, bronxdan gəlir və bronxit olub toyuqlar. Yəni son zamanlar sıx-sıx görülən xəstəliklərdəndir, çünki fəsil dəyişikliyi olaraq. Ona görə istəyərdim bu haqda bugün danışaq. Bronxitə daha doğrusu səbəb olan 5 faktor haqqında istəyirdim danışım. Hansıları ki, yəni belə deyək, əksəriyyətiniz bilirsiniz. Amma dedim, yenə də həm təkrar olsun, həm də bilməyənlər öyrənsin. Dostlar, bronxitin yaranma səbəblərindən biri hininizin həddindən artıq isti olmağıdır. Yəni, hin həddindən artıq isti olur və toyuqların ciyərlərində bu bronxit xəstəliyi yaranır. Ona görə temperaturu siz orta stabil olaraq saxlamaq lazımdır. 25 dərəcədən, ümumiyyətlə 22 dərəcədən artıq toyuq üçün belə deyək, o qədər də arzu olunan deyil. İndi mən bildiyim qədər ilə, çünki bəzi baytarlar da deyirlər ki, 25-27 dərəcə arasında da problem deyil. Yaxşıdır, artıq ondan yuxarı artıq problem yaradır. Amma belə deyək, bu yay fəslində olanda biz deyirik ki, yəni artıq belə deyək də yay fəslində 27 dərəcə, 30 dərəcə qaçınılmazdır. Havalanmanız yaxşı olarsa problem olmaya bilir. Amma ümumilikdə 22 dərəcə çox normal temperaturdur toyuqlar üçün. Həm yumurtamaları üçün, həm belə normal yaşamları üçün ki, stabil temperaturdur ki, bunu hininizdə saxlaya bilsəz, yəni mənim məsləhət gördüyüm temperatur 22 dərəcə olarsa toyuqlarınız üçün mənə elə gəlir ki, idealdır. Bu bir, istiliyi düzgün tənzimləmək lazımdır. İkinci, bronxitə səbəb olan faktorlardan biri toz. Yəni dostlar, hininiz tozlu olarsa toyuqlar daim eşələnir, toz qalxır, düzgün sirkulyasiya getməyəndə bu toz onların burun nahiyələri ilə İçəri daxil olur, iltihab baş verir və bir müddət sonra bu iltihab artıq bronxlara verir və bronxit əmələ gətirir. Bilirsiniz ki, koriza xəstəliyində də əsas iltihab burunda başlayır, göz nahiyəsi şişir toyuqlarınızda və bu toz həm də bronxit xəstəliyini əmələ gətirə bilir. Bu, digər faktor. Yəni, nəinki bronxit, digər bu koriza və başqa nəfəs yolu xəstəlikləri üçün bu toz əsas faktorlardan biri ola bilər. Ona görə bunu da mütləq fikir vermək lazımdır. Digər faktor dostlar, havalanma. İstər hava istini tənzimləmək üçün, birinci dediyimiz istiliyi tənzimləmək üçün, istərsə də bu toz faktorunu tənzimləmək üçün mütləq havalanma bizim üçün önəmlidir. Yəni, külək tutmamaq şərti ilə heyvanlarınıza, belə deyək, bir dəfəli direk türklər demişkən, soyuqla, küləklə təmas etməmək şərti ilə yuxarı hininizin hissələrində, yəni həm hava cərəyanı üçün fortiskalar qoya bilər və ya ventilyator sistemi ilə havanın tənzimlənməsini, hava axınının düzgün tənzimlənməsini təşkil edə bilərsiniz. Ona görə havalanmaya da mütləq fikir verəyim. Bu üçüncü faktor. Dördüncü faktorlardan biri dostlar, təmizlik. Toyuqlarınızın altını vaxtı-vaxtında təmizləməsəz, onların peyinləri içərdə, belə deyək, çürüməyə başlayır və onların peyinləri amonyak qazı ki, buraxır. Bu amonyak qazından heyvanlarda boğulmaya, ciyərin pişməsi və bu düzgün nəfəs almamaqla bu amonyak onları zəhərləyir və bronxit xəstəliyi əmələ gətirə bilir. Ona görə həm havalanmanız dediyimiz kimi düzgün olmalıdır, həm də çalışın, tez-tez altlarını heyvanlarınızın dəyişin, həm də bu peyini dəyişməyiniz digər xəstəliklər, məsələn,
bu bağırsaq infeksiya xəstəlikləri var ki, onun da qarşısını almaqda sizə faydalı olacaq. Ona görə mütəmadi atlarını təmizləməyə özən göstərin. Beşinci faktor isə deyəcəyim, bu deyir, digər ünsürlər, kənar ünsürlər, bunlar digər quşlar ki, sözsüz ki, artıq belə deyək, ən çox da hava soyuduğuna görə sərçələr yem axtarırlar. Ona görə sizin toyuqlarınızın, hininizin bu açıq sahələrinə mütləq yem üçün gələcəklər və bu da xəstəlik daşıyan bu sərçələrdən və ya digər quşlardan sizin heyvanınıza bronxit xəstəliyinin, sözsüz ki, digər xəstəliklərin də keçməsini şərait yaradır. Amma bu soyuq havalarda ki, bronxit xəstəliyi digər quşlarda da yayılır, onu sizin quşlarınıza keçirmə riski çox böyükdür. Ona görə dostlar, bu 5 faktora mütləq. İndi digər səbəblər də var. Sizin bildiyiniz varsa onları bizimlə bölüşün, kommentlərdə yazın. Mənim bildiyim əsas bu 5 faktordur ki, bunlar bronxitə səbəb olurlar. Ona görə də mütləq ehtiyatlı olmaq lazımdır. Bu 5 faktora nəzarət eləmək lazımdır. Belə əzizlərim, və məsləhət görərdim bronxit əleyhinə, ümumiyyətlə profilaktik olaraq nanə cövhər apteklərdə 60 qəpikdir. Nanə cövhər profilaktik olaraq 1 litrə 2-3 qram qata bilərsiniz. Və ya nanə yağı, sadəcə nanə yağı suda yaxşı həll olunmur deyə heyvanlara damızdırmaq daha yaxşıdır. Amma nanə cövhər suda yaxşı həll olunduğu üçün o profilaktik nanə cövhər verə bilərsiniz sularında. Bundan əlavə sirkə sularından əksik eləməyin və əgər xəstəlik ilkin simptomlar görərsinizsə, dediyim kimi ultraseptol və farmazin qarışımı verə bilərsiniz. Amma bu nəfəs yolu xəstəliklərinin ilkin yaranmasının qarşısını almaq üçün elə məsləhət görə biləcəyim ən sadə və ucuz preparatlardan biri elə bu nanə cövhərdir və bildiyimiz penisilindir. Ki, bunu da qatıb profilaktik heyvanlarınıza 2-3 gün verərsinizsə, inşallah ki, sizlər üçün faydalı olacaq. Belə əzizlərim, özünüzdən müğayət olun, özünüzü qoruyun. Bu korona ərəfəsində çox təəssüf ki, getdikcə sürətlə yayılır. Çünki havalar soyuqdur. Korona infeksiyası, bu virus ciyər nəfəs yolu xəstəliyidir. Bu tip viruslarda nəmişliyi, soyuğu xoşlayırlar. Yayda istər-istəməz hava soyuq olduğuna görə daşıyıcıdan çıxan o virus isti havada məhv olurdu. Sadəcə yaxın kontakta təsir eləyə bilirdisə, indi soyuq havada bu virus ölmür. Ona görə havada da bu virus var. Ona görə mütləq qorunma vasitələrindən istifadə eləmək ilə bərabər mütləq hər gün evə gələndə qarqara eləməyi unutmayın. Duzlu və sodalı suyla qarqara eləyirsiniz burun və boğaz boşluğuna. Burnunuza belə çəkirsiniz, burun boşluğunu təmizləyirsiniz. Çünki sizin kimləsə kontakta olmağınız önəmli deyil o qədər də indiki zamanda. Çünki havada da artıq bu virus var. Ona görə mütləq hər gün qarqara mütləqdir. Bunu da yaddan çıxartmayın. Belə, əzizlərim, özünüzə müğayət olun. Qısa demişdim, amma uzun oldu. Haqqınızı Allah eləyin, görüşərik inşallah.